وبيننا معاد لو احنا بعاد اكيد راجع ولو بيني وبينه بلاد وبيننا معاد لو احنا بعاد اكيد راجع ولو بيني وبينه بلاد قصاد عيني في كل مكان قصاد عيني في كل مكان ومن تاني أكيد راجعي أنا دايب وكل حنين ولا عمري أبيع لوني قصاد عيني ومش قادر على الأيام ولا يوصف هوايا كلام وطول ليلي ولما بنام قصاد عيني قصاد عيني في كل مكان قصاد عيني في كل مكان خير işimiz mübareş olsun. Allah her birimizin alemimizde kısmet eylesin خير işi. Ya Rifk alemin olsun. Hoş geldiniz. Allah mübarek eylesin. Allah yar yandan eylesin. Hoşbeyt olsunlar. Birbirlerine başa düşenler olsunlar. Allah kuşlar gelsin. Hoş edersin. Benim sözüm olan dostum. Sol ve perişan eledim.
sübhə qədər pişin xəyal eyləmişəm. Axı mən sevdiyimi nazlı yara söyləmişəm. Qara qaşlım Yaşayaq firavan, xoş keçsin ömrümüz bizim hər zaman. Bu ömür yolları tutmasın duman, yenicə həyatı öyrənirəm mən. Nə gözəl zamandı, nə gözəl gündü, bugünü sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl dündü, bugünü sevdiyimlə evlənirəm mən. Nə gözəl zamandı, nə gözəl gündü, bugünü sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl dündü, bugünü sevdiyimlə evlənirəm mən. Dəyərli qonaqlar, bəzənib əl-əlvan killi çıraqlar. Rəqs edir böyüklər, oynayır uşaqlar, qoşulub onlara əylənir. Allah yar yanan versin, xoşbəxt olsun. Belə nə arzuları var, Allah arzularına çatır. Nə gözəl zamandı, nə gözəl gündü, bugünə sevdiyimlə evlənirəm Thank you.
Hay baba, hay baba, hay baba, hay baba.
olsun. Değerli qudalarımız xoş buyurdu. Allah'tan arzu edəyək, mübarək qoşa qarsınlar inşallah. Hər iki tərəfə Allah xeyir versin. İndi operator Sangacan sağlığı dəyərli qardaşımız. Əgər bəyimiz, yərimiz hazırdırlarsa, onları da təşkil edəyək, davət edəyək. Mübarək hər dəyərli günü inşallah. Allah xoşbəxt eləsin. Bəli, davət edəyək bəyimizin xanımını. Gözəl bir vaqzal yazsın. Yarayan bəndələrdən olsun inşallah. Buyurun. Oh,
Qaryan bəndələrdən olsun. İndi də tort kəsirlər inşallah. Bəli, bu tort kimi bəyimiz xanımı şirin olar Allahın köməkli ilə. Bir daha göz aydın olsun valideynlərin. Bəli, buyurun. Hər hansı bir şeydən, toyların şamdan, gözəl günlər əlbəttə burada yaşayanlar
Allah hoşbaxtlık nisbət eləsin. Hər iki tərəf Allah xeyir versin. Yenə də valideynlərə gözəllik olsun. Mübarəkdə inşallah xoşbaxt olarlar. Allahın köməkliyi ilə. Bu dəyərli gündə gözəl ansambla işçi olsun. Təbəssüm ansambla. Məqsəd qardaş Kamal, başlı olmaqla Allah sizə qorusun. Yerman Eldarov bütün işləsin. Allah səni var eləsin. Şirat qardaşımız var olsun. Elə də bizim qardaşımız Eldar Elmanoğlu var olsun. Bir daha sizləri xoş gördük. Dəyərli özümüzün yerimiz olmağız. Qabal elə bizimdir, Qaraçöhdə bizimdir, əlbəttə ki. Allah sizləri qorusun. Əsas odur ki, toy nişan olsun. Görüşümüz həmişə toylarda gözəl günlər. Allah sizləri var eləsin, dəyərli cüzünlər. Amir bəyimiz, Halimə xanım, sizləri Allah xoşbaxt eləsin. Həyatda nə gözəllik var? İnşallah sizlərlə olsun. Buyurun qardaşım sizlərlə. Allah sizlərlə olsun. Baxsa qardaş buyur. Dəyərli günlər. Əlbəttə ki, gözəl proşesən. Buyur. Sağ ol, Halim qardaş. Çok sağ olasın. Yeniniz, kafanız var olsun, illətimiz var olsun. Hər kəsi alim qardaşlarımızdan, ansamblarımızdan dinləyir. Analarımız, bacılarımız, qardaşlarımız və qudalarımız. Hər kəs xoş gəlir, xoş bulur. Gözəl gündə, çox böyük saatli günlərdir. Nəyimizə, yəndimizə xoş gün hazırlayırıq. Valideynlərin gözləri aydın olsun. Gözün aydın olsun, qədər nəftar olasın. İnşallah arz edirəm ki, elimizdə, elimizdə hər şey tutmuş sonu günlər olsun. İnşallah hem bizlərdən də, elimizin, yerimizin şərəflə gözəl günahlar oxuyalım inşallah. Zamin də gözəl məsələdəyiz. Artıq, abad toylarında əlimizin tutmuşlar olacağını sayılasın. Bəli, başlayın. Başlayın. Buyurun. Bu məclisin gözəlliyi gülü bir qululan bəy gəldi. Biz nələ bəy gəldindən başlayaq gözəl mahnılarla. Ey bizə maşallah, soyumuza maşallah. Gəlir gelir bu gün, ey bizə maşallah. Allah sizi özlər özlər xoş gün gözəl gün sizlər olsun inşallah. Ey bizə maşallah, maşallah. Gəlin gəlin bu gün, ey bizə maşallah.
kesen, rəhmətə gedən nənə babalar Allah rəhmət eləsin. O dünyasında nə gözəllik var. İnşallah rəhmətini qorusun. Elə də qudalar, nənələr, babalar Allah sizləri qorusun. Çünki ev yəsin, qadasın, alın, mən alim qardaş adım adı istəmədi, biz kimisə də dəvət edəyək. Elə də tüm nənələr, babalar meydanda görə sizləri Allah sizləri qorusun. Həmşə sizi gördüyünüz hər bir ailədən gəlsin, səsiniz. Yüzünüzü duymadım
daha. Yenə də mübarək dəqiq Agil bəyimiz, Halimə xanımın gözəl günüdür. Toy günüdür. Hər iki tərəf Allah xeyir versin. Gəliyən bəndələrdən olsun inşallah. Yenə də valideynlərinə can sağlığı arzulayıram. Halim qardaş, gözün aydın olsun. Xanım bacımız, gözün aydın olsun. Borzəli qardaşımız, gözün aydın olsun. Natıvan ana, gözün aydın olsun. Allah xoşbəxt eləsin. Balalarınızın bir gözəl günü, əlbəttə ki. Hər bir valideynin sevinci balasını xeyirsinə daha da böyük olur. Bir yəri sevincinin həddi hüddi olmayan valideynlərə can sağlığı arzulayıram mən. Allahdan arz edirəm ki, xoşbəxt olsun mən, bəyimiz, xanımı. Gözəl körpələr qismət eləsin, əlbəttə ki. Bir daha mübarək edək, Allah xoşbəxt eləsin. Dəyərli qardaşımız, dəyərli gözəl insan, alim qardaş, elə də xanım bacımız, gözümüz aydın olsun. Gözüm aydın bəy atası. Baxca bağı bar gətirir. Səni var gətirir. Hay verib sizin səsinizə, el yümüşüb məclisinizə. Sevinç dolu hər birinizə sədaqətin var gətirir. Allah sizləri var eləsin. Allahdan arz edirəm bu körpələri, balalarımızı xoşbəxt eləsin inşallah. İndi mən valideynlərə, dəyərli valideynlərə söz verir. Onlardan xeyir dualar inşallah. Buyursunuz. Hər bir ailəmizdə xeyir işlər qismət eləsin. Sizin can sağlığı, xoşbəxt olsun. Həyatda hər iki bəylərə uzun ömür, can sağlığı, xoşbəxtlik arzu edirəm. Allah bugünkü günü nəsib elədi, biz bugünkü günü gördük. Mən bu balalarımıza, hər iki balama xoşbəxtlik, uzun ömür, can sağlığı, ailə səadəti arzulayıram. Arzu edirəm bütün ömür boyu bu xoşbəxtlik onların üzündə nəsib olmasın. Həmişə bugünkü kimi xoşbəxt olsunlar. Allah sizləri qorusun. Anasının hədiyəsi var. Hamilə xanımın valideynlərinə hədiyə təqdim edəcək. Allah xoşbəxt eləsin. Yarayan bəndələrdən olsun. Allah sizləri qorusun. Alim qardaş, elə də Orzan əmi. Allah mübarək eləsin. Natıvan ana, Allah xoşbəxt eləsin. Xanım ana, mübarək. Gözümüz aydın olsun bir daha. Hədiyə təqdim edək. Bir alqışlar gəlsin, gürültmür. Ay maşallah. Hər ailə qismət eləsin. Toydan, düğündən. İndi gözəl nəğmələr gəlsin, məqsəd qardaş. Buyurun, valideynləri rəqsə dəvət edin. Buyurun.
Əlbəttə ki, sevgi, məhəbbətlə məqsəd qardaş bir yaşasınlar bəyimiz xanımın. Allah xoşbəxt eləsin, dəyər gün bir daha. Gözəl gündür. Aqil bəyimiz, Amirə xanımın. Sizləri Allah korusun. Düğünləri mən istəyərdim o dəyərli bəyimizin, Eradolu xanımının qardaşlarına, bacılarına can sağlığı arzulayaq. Allahdan arzu edəyək, subaydılarsa da bu dəyərli günlə qismət eləsin inşallah. Yəni, qardaşlar, bacılar, mən burada görmək istəyirəm. Hər iki tərəfdən, məqsəd qardaş. Yəqin yaxınlaşanlar, dəyərli günü təbrik edirlər. Yəni, bildiyiniz kimi biz Arvad, Arvadıq Türkiyə gəlsi belə istədir. İndi qardaşlarından söz demək istəyən, başlardan söz demək istəyən Aqil Elə Darimə xanımın qardaşları, bacıları var olsun əlbəttə, var olsunlar. Dəyərli günü təbrik edəsinlər inşallah. Eldovada toy nişan, gözəl gün olsun əlbəttə, biz tapmaq, gözəl. Sizlər tapırıq, Allahın köməkliyi ilə bəli. İndi mən söz verim, ilk öncə başlarına inşallah, buyurun. Xoşbəxt olsun, Allah kəriyyətlə. Qardaşlardan da söz demək istəyən olar inşallah. Dəvət edək, yaxınlaşırlar. Gözəl günü təbrik eləmək üçün. Qardaşlar, bacılar, mən sizləri burada görmək istəyərdim. Bu qədəri tək qoymam inşallah. Oğlum bəyimizin qardaşı bahisi də buyura bilər. Gözəl günü təbrik eləmək üçün. Yaxınlaşırlar, dəyər günü təbrik eləsinlər inşallah bəli. İndi söz demək istəyən varsa sizlər, buyurun. Xoşbəxt olsunlar. Allah hər ikisində xoşbəxt edəsin. Bu rəhbəri sizə günüsün hər şeyi. Xoşbəxt olsun. Bəli, Allah xoşbəxt edəsin. Allah sizləri qorusun inşallah. Buyur. Xoşbəxt olsun. Qardaşların bacıları şərəfinə məqsəd qardaş, gözəl müəllimimiz. Güzel namelerden gelsin. Buyurun.
istəməlisini davam edəcək. Ha, yavaş yavaş umarız. Bacı qardaş.